Ukraynanın Xarkov vilayətində bəzi yaşayış məntəqələri azad edilib. Yeniyavaz.com xəbər verir ki, bu barədə UNYAN məlumat yayıb. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə Virxnaya, Roganka, Ruskelozova, Slabotskaya və Prilisnoya yaşayış məntəqələrinə nəzarət bərpa edilib. Bildirilib ki, Rusiya hərbiçiləri Slabojanski istiqamətində Xarkov şəhərinə aviazərbələr və artilleriya zərbələri endirməkdə davam edir. Bundan əlavə, qarşı tərəf İzyum-Barvinkovo və İzyum-Slavyansk istiqamətlərində hücuma cəhd edir.